Xəritədə 3 rəqəminin yerləşdiyi ərazidə erkən tunz dövrünün mövcud olduğu dövrdə 2 rəqəminin yerləşdiyi dövlətdə baş verən hadisəni müəyyən edin. Xəritədə 3 rəqəmi Azərbaycanı, 2 rəqəmi isə Qədim Misri bildirir. Şərhdən bizə aydın olur ki, Azərbaycanda erkən tunz dövrü mövcud olan zaman Misrədə baş vermiş hadisəni bizdən soruşur. Azərbaycanda erkən tunz dövrü Eramdan əvvəl 4-cü, Eramdan əvvəl 3-cü minillərdə mərkəzdə olduğuna görə, bu müddətdə Misirdə baş verən hadisəni tapacağıq. Paytaxt köçürülməsi, 2-ci minili yerli suallara son qoyulması, eramız əvəli 1-ci miniliyin ortələri, əhəmməllər hüznə məruz qalmasıdır. Həmin dövrə təsadüf edir, eramız əvəli 1-ci miniliyin ortalarına. Hüsn nəticəsində dağılması belə bir şey yoxdur, çünki Misir xarici müdaxilə nəticəsində suquta vəlamışdı. Vahid dövlət meydana gəlməsi səyramız əvvəl 4-cü min ilin sonuna təsadüf edir və vahid dövlət meydana gələn zaman Azərbaycan da erkən tunz dövrü mövcud idi. Düzgün cavabımız B bəndidir.